Cəlilabadda ağır yol nəqliyyat hadisəsi baş verib. Göytəpə ərazisində iki minik avtomobili toquşub. Nəticədə avtomobillərin biri elektrik dirəyinə çırpılaraq aşıb. Digər nəqliyyat vasitəsi isə yol kənarındakı ağacdan asılı vəziyyətdə qalıb. Qəza zamanı bir nəfər həlak olub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə qüvvələri cəlb edilib. Qəzanın baş verməsinə ötmə əməliyyatının düzgün yerinə yetirilməməsi səbəb olub. Faktla bağlı araşdırma aparılır. Thank you.